Hardan salamlayıram sizi? Gürcüstandan salamlayıram. Yeni il çəkilişi üçün əziz dostlar gəlmişik Gürcüstana. Yenidən Gürcüstanın sokaqlarındayıq. Və 2 dənə xalq artisti bir 40 dənə gürcü xəngəlini yiyib partlamaya düşüb salıb məni yollara ki, bu halda get aptekdən dərman gətir. Bir ki qız müğənni gəlib, gənç heç tanımıram. Bəziləri 5 dənəsi gəlib. Məni makyaj elədi Gürcüstan makyajları səhnə üçün. Qısqanıb getdilər, özlərini elətdirdilər. Dedim, kül sizin başınıza. Məndə olan gözəllik, məndə olan ecazkarlıq sizdə heç zaman olmayacaq. Mənim qədər sevilməyəcəksiniz. Birazdan bax, bu musiqilərlə yeni ili indidən qarşılayıb, 31-i sizin qarşınıza bax, belə gələcək.